növətli sınaq imtahanı ilə rus dilində sallar nizama başlayıram. Burada vəçi sınaq imtahanı, ümumi sınaq imtahanı olubdu. Yəni onlar məlumatınız var. Demək, həmşəkis kimi ilk 5 sual dinləmə suallarımızdır. E, Dialoqdur. Mən düşünürəm ki, e, dem bundan sonra dialoqda dayanacaqdı. Çox rahat olur dialoqları yazmaq bilirsiniz. Çoxların yaxşı yazacağını biz şübhəm yoxdur. Mən cavabları deyirəm, yoxluyun. 1-də e, cavab A-dır, 2-də D-dir, 3-C, 4-A, 5-C. Həmçəlifəyim yenə deyirəm, bu dinləməni çox, yoxluyun. Kiminə sualı olsa müraciət edə bilərsiniz. Yəni öz tələbələrimə mən dəstəyə, yəni bunu aydınlıq gətirirəm. Əgər kursdan kənar tələbələrimiz varsa, müraciət edə bilərlər. 6-cı sual uşaqlar. 6-cı sualda yenə də bizim klassik suallarımızdan mürəkkəzlatla bitən sözlərimizdir. Bilirik ki, burada rod soruşulur. 4-dür 1-ə. 4-dür rusqoy bir jenskiy rod yəni oporod. Burada cavab E, royal. Sözlərin hamısı jenskiy roddu, royal rusqoy roddu. 7-də sinonim sırasını və yaxud zərcəsini davam eləmək. Peredavol прогрессивный, перспективность. Cavab C. Avangardını. Biz bunu testlərdə işləmişdik. Yəni bu forma istifadə etməmişdik, amma avangardın sözünün peredovoy, sinonim olduğunu biz işləmişdik. 8-də atalar sözünə davam eləməkdir. Biz truda vneş i rybku ispruda. Yəqin sizə də dediyim kimi çətini çəkənlər həmişə Elç növbədə bir qafiyə baxın, sinonim, antonim və bu atalar sözünü mənim yadımdan xatırlıram, bunu biz izah eləmişdik. Prud balaca gölməçə deməkdir. Yəni zəhmət çəkməsdən hətta o aid balaca gölməçədən də balıq tuta bilməzsən. 9-da kursivlə verilən sözlərə fikir veririk. Abstoyatstvo pričiny. Səbəb zərfli olan cümlələri deyir göstərir. Burda 2-ci, 3-cü cavab B. Xatırlırsınız demişdim sizə, cümlələrdə ot, prepozisiyou və izə olanda bu mütləq və mütləq səbəb göstərir. Və обстоятельство причина, şaxla. Nəricə ilə heçlənə fərqlənmir. Sadəcə olaraq обстоятельство cümlə üzvünə görədir. Məricənin nitq hissəsinə görə. Eyn Azərbaycan dilində də bu belə olduğuna mən bunu dəqiq bilirəm. Cavabımız B. Onda frazeologizm под нос говорить. Yəni burnun dibində. Azərbaycan dilində mən indi bu cür ifadələrin lab çoxunu ədəbi formada ekvivalentliyi demək də çətinlik çəkərəm. Bunu həmişə vurğulayıram. İxtisasçı deyiləm Azərbaycan dili üzrə. Amma mən eşitmişəm deyir burnun dibində nə deyirsən? Yəni çox asta, sakit və aydın olmayan. Cavab A. 11-də. 11-də deyir göz sözü, qlaz. Yenə də vurğulayıram, kursivlə verilənə baxırıq. Bu divliatsiya təciblənmək mənasında işlədilibdi. Cavab D. Делать большие глаза. Azərbaycan dilində uşaqlar mən də bunu da yenə də vurğulamışam. Bilirik ki, frazeologizm el arasında işlədilən daha çox ifadələrdir və orada dialekt, loru və bəzən cobud sözlər, sözlər çox işlədilir. Məsələn, Azərbaycan dilində deyirlər gözlərinə bər əldibsən. Tərcümləncə bir yerə tərcüblənərək baxanda belə ifadə mən eşitmişəm. Bax rus dilində həmin "дела большие красы" həmin o ifadə. Onu içində верное толкование слова sözün düzgün izahı cavab d. жилой без bu sözün hətta bu sözün uşaqlar biz paronim formasına keçmişdik. Yadınızdadır? жилой, пожилой. Пожилой, uşaqlar, yaşayış deməkdir. Na primer жилой комплекс, жилой дом. Yaşayış qarşısında düzgün izah olunur. Yaşayış üçün təyin olunmuş Priyatmaz amma əçini, dləjə, dləjə şayş yeri deməkdir. Qalanlar səhvdir. Gəlin baxaq, çölə niyə səhvdir uşaqlar. A variantında gitara, bildiyimiz gitaradır. Orda yazılıb udarnı, zərb aləti səhvdir. O simli alətdir. B bəndi diabetik. Orda yazılıb uşaqlar, xəstəlik adı, xəstəliyin adı. Diabetik insandır. On ili ana diabetik. Xəstəliyin adı diabetdir. Ona görə səhvdir. C zəpitaya bildiyimiz vergüldür. Orda yazılıbdı cümlənin sonunda qoyulan durğu işarəsi. Bu da səhvdir. E bəndi. Inditsə. Orda e hərfinin altından xətt çəkib üstündən i yazıb qeyd edə bilərsiniz. Nəyə görə? Çünki uşaqlar, inditsə hindular deməkdir. Amerika da yaşayan hindular əsas etibarilər, yəni o ərazidə yaşayırlar onlar. Amma orada yazılıb ki, Hindistan əhəlisinin köçürəli yerli yəni adı. Onlar indici İndiya sözündən Hindistan. Ha burada e indici. Ona görə səhvdir. Onuncuda deyir səhfi göstər. Mis deyir niyə əvəzlik deməkdir uşaqlar? Təkrarlarda mən bunları vurğulu yazacağam yenədə uşaqlar. Əvəzlişlər necə olur və burada biz səfi göstərməliyi çox olmur. Cavab C. Собственный, мистейминя такого нет простому языке, rus dilində yoxdur. Mən bildiyim qədər Azərbaycan dilində də yoxdur. Xüsusi əvəzlişlər deyilən bir əvəzliş yoxdur. Məsələn, bu sözü, собственный sözünü uşaqlar biz isimdə keçmişdik. Xüsusi isimlər, ümumi isimlər. Və əvəzlikdə də мистейминя sözündə biz bilirik dönə-dönə istifadə etmişik qolonların hamısı var. İşarəvəzlikləri, təyinəvəzliklər, sualəvəzlikləri, inkarəvəzlikləri hamısı var. 14-də Zəmiyani bu sözünün mənası nədir? Yəni yer planetinin sakininə Zəmiyani deyirlər. Yer planetinin sakini. 15-də sual nəzəri qoyulur. Bildiyimiz sualdır. Bütün sınaqlarda bu sualdan verilibdir testdə su işləmişik. Sadəcə olaraq bu dəfə uşaqlar nəzəri qoyulub. Deyir ki, düzgün правильно. Де бир часным оборотом, де бир частие феели bağlama tərkibi. Yəni hamısında səhvdir uşaqlar. Ancaq birində düzdür. Biz o düzə tap bağlayırıq. Burda cavab E. Смотрите, приехав из города кто? Приехали из города. Да выдав. Şəhərdən gələm İndi Davudov, фамилия Kuto, şto yadımızdadı? Subyekt mubtada formasında kimlə suala cavab verməliydi subyektimiz? Cavab Davudovdur. Yəni y orada Davudov subyektimizdir. Şəhərə gələrkən şəhər və yaxud gələrək indi Azərbaycan dövləti şəkilçilik necə düzgündü? Bunu mən həmişə deyirəm. Çətinliklərlə qarşılaşdı. Kim? Davud şəhərə gələndə Davudovdur, çətinliklərlə qarşılaşanda Davud oldu. İndi gəlin o bürcülərə baxaq necədir, onlar niyə sərtdir uşaqlar. A variantında. Hamısı feili bağlamadı, amma ikinci tərəflərinə baxırsınız. Tələbimiz var idi feili bağlamanın, mən sizə demişdim. Hər dəfədə vurğulayıram, tərcümə ilə yazılmır, onun qrammatik tələbləri var, qaydaları var. 4 dənə qayda idi. A variantında minya. Görürsüz, minya neraz Akhmatov və Smek. Kovo minya. Burada ya olsa düzgün olardı прочитав пьесу вот кто прочитал пьесу oxuyan kimdir o subyektimiz yenə də yoxdur orada o, tələblərimiz və yaxud e, feilin əmr forması capability na klanenie və yaxud yadımızdadır mojna nujna na da sözləri heç birində yoxdur eynən c variantında uslyshov a rozvetki pet peti rus oğlan adıdır pet yadı çox geniş yanlış bir addı Petya. Orda PT-i demək hallanıbdı Petyanın Petyaya, Petyayı. Yəni axırçı halanmış formadadır. Petya deyil. D de və D variantında da yenə həmçinin Voydev kaçıqarku nas m deyil, nasdır. Yəni subyekt müfteda olmalıdır. Əgər müfteda yoxdursa subyektimiz onda əmr formasına baxırıq və yaxud na da nuzla mozhna şeyləri olan variantları götürürük. Burada heç biri yoxdur olduğuna görə hamısı səhvdir və düzgün variantımız olur Y variantı. Çixril oğlum ətlinə Molla Nasreddin jurnalı haqqında məlumatdır. Bunu tarixdən, ədəbiyyatdan, aşağı siniflərdən hamımızın əzbər bildiyi bir mətndir. Oradan oxuyub yazırsınız bunu mən həmişə deyirəm. Sizə bal verən avantajınız olan bir sualdır. Burada cavabları deyirəm 16 Y 17 Y, 18 C, si, 19 D, 20 B. İndi baxırıq. Mən həmişə mətndə nələrə baxıram uşaqlar? Sözlərin mənasına. Bunları bilmək vacibdir. 16-da deyir ki: "Peru silniyü meçə. Meç qılınc Peru da qələ." Bunu Azərbaycanlılar deyir bu sözü çox işlədir, bu ifadəni. Bunun mənası y bəndə, y bəndədir. Yəni sözlə başa çıxarmağa çalışmaq lazımdır, ifadə etmək lazımdır. Güclə yox, əllə yox, dava ilə yox. Yəni mənası leksik mənası buna gəlir, çıxır. Sonra burada var, 19-da var. Orda kroyetçə sözü altına, yəni videlinə, jurn şriftindən bərilibdi. Kroyetçə sözü yəni zakruçayetsa. Azərbaycan dilində bəzi sözlər var ki, bunu mən vurğulayıram, çevirici kimi, yəni e, tərcümə olunur. Yəni bunu mən dönə-dönə vurğulayıram. İndi burada da kroetsya zakruçayetsa, yəni ondan ibarətdir, yəni ondadır. Yəni başqacə ifadə etmək e, başqa cürdə ifadələmək olar hər halda. Mən bunu həmişə deyirəm. Ona görə də iqtisadçılar daha düşün diyə bilər amma leksik mənasını yəni cümlədə də aydın olur. 20-də raskrepaşenie. Uşaqlar, bu ras- e, rəst prefiksdadır. Krepaşenie, krepaşnoye krepa pravo mızantarıx çeçibsinizin təhkimçilik hüququ, təhkimçilik sözü var. Bu həmin o sözdəndir çocuq. Ras prefiksdadır. Yəni təhkimçilik hüququ nədir? Aslı ormaq. Onlar təhkim olunmuşdular mülkədarlara, varlılara, çaşıqlar, çəndrilər Ona görə də burada da rəs prefiksikası onun əksini, antonimini bildirir. Yəni azad etmək, izler svobodn təkcimsizlikdən azad etmək. Sonra. Cəldik açıq testlərə. Açıq testdə 21-də mətn cətmək çox asandır. 4 cümlədən ibarətdir. 4 2 1 3 ardıcıllığına baxıb nə sualınız olsa verərsiniz. Orda demək 4-dən başlayır. Lariad sözünün yaranmasından gedir. Lariad sözü, mən bunu lavr sözü dəfnə. Həmin o sözdən düzələn sözdür. Dərsdə izah edəndə lavr sözü rast gəlməmişdi, tez izah eləmişdim. Lavr dəfnə, dəfli ağacdır. Lavrov içis deyirsiniz. O onun sifət formasıdır və olariat sözü həmin o lavır sözündən gəlibdir. Tərif olunub, lavır lavulat formasına çevrilibdir. Qədim Yunanıstanda da bilirsiniz ki, o çələng düzəldirdilər, başlarına qoyardılar o qalib çələnlərə. Belə-belə çevrilib, təhrif olunub olariat formasına keçibdir. Orda giriş cümlə 4-lə başlayır, 2-i ilə davam eləyir. E, Belədir adət qədim Romada da mövcud idi və sonra da tap 1 3 22-də qlavny chlen cümlənin baş hissəsi deməkdir. 3 4 mübtəda xəbər. Deməkdir. 23-də deyir, cümlələri göstərim. 2 ilə 3 cümlədir. O birləşdir söz birləşməsidir. Yəni sadə cümlələrdir. Söz birləşməsi ilə cümlələri hər halda ayırd etməyə bacarmalıyıq. Heç də çətin deyil. 24-də düzcündür. Nə düzcündür? 2 ilə 3. Слово дития автономсия ксерением родudur. Правильно. Исключения да xatırlayırsınızsa, средний род. 3-də də пастель, rəngli qaran karandaşlardır. Пастель o da düzcündür. Ob-islər cəftdir. Məsələn, 4-də də rus gramat, rus dil gramatikasında istisna yoxdur. Əlbəttə cəftdir, istisna var. Bir də də bu fonetika da mən bunu fonetikanı adətən tələbələrimə təcrübədə keçirirəm, məlumat verirəm. Razlichenye sözündə 11 hərfdə amma 12 səsdir. Axırda e 2 səs verir. Ona görə də o səftdir. 25-də də sinonim 1-lə 4-dür. Zabava razlichenye əyləncə deməkdir. Ravny odinakovoy də eyni deməkdir. Sinonimdir. Amma 2- ilə 3 sinonim deyil nayçı tapmaq, material itirmək deməkdir. 3 neqd, yəni yer yoxdur, axtarmağa nə bilmən, tapbağa yer yoxdur, necə? Avezdə hər yerdə. Heç yerdə, hər yerdə belə deyək. Burada da 1-dən 4-dür cavab. Yəni bu qədər uşaqlar. Yenə müraciət edirəm, yenə deyirəm, kimin nə xoğlu olsa, nə anlaşılmazlığı olsa, kursa müraciət eləsin, nömrəmi götürsün, müraciət eləsin, gəlsin kursa. Mən onu izah eləyərəm. Biz tələbələrimizə də birinci gün dəstə, yəni izah eləyərəm qaranlıq qalan yerləri. Sağ olun uşaqlar.